Biz çox yüksək səviyyədə, mütəşəkkil qaydada, tam demokratik bir şəraitdə keçdi və biz istədiyimizə nail olduq. Başqa sözlə, 5-ci qurultayımızda Yeni Azərbaycan Partiyasının Ali Məclisində İlham Heydəroğlu Əliyevi biz təkrar prezidentliyə namizəd verdik. Və bu da bizim xahişimizi məmnuniyyətlə nəzər aldı. O vaxtdan, yəni avqust ayının 7-sindən bizim qurultaydan sonra çox mütəşəkkil işlədik. Bütün Respublika üzrə Azərbaycan Partiyası sistemli və səbirlə geniş iş apardı və işimizin nəticəsi də göz qabağında çox sevindiricidir. Əhalimizin 80%-dən yuxarısı, elə məntəqə var 95%-ə qədəri İlham Əliyevə səs verdi. O yerdə qalan qara güruhçulara isə heç cəmi o 9 nəfərə 10-15% də çatmadı. Mən bunu əvvəldən də demişdim, buna inanırdım, çünki buna mənim təcrübəm bu nəticəyə gəlməyə imkan vermişdi. Və gözəl də alındı, böyük uğurlar qazandıq. Bizim 50 mindən yuxarı müşahidəçi, o cümlədən 1500-dən yuxarı xarici ölkələrdən gələn müşahidəçilər və bu müşahidəçilər də seçkinin yüksək səviyyədə keçdiyini qeyd edirlər. Xırda-xuruş pozuntuları istisna eləməklə hər şey gözəl keçdi, hər şey yaxşı keçdi. İstədiyimizə biz nail olduq. Bundan sonra bizim yeganə borcumuz, Yeni Azərbaycan Partiyasının, onun hər rayon təşkilatının yeganə borcu seçdiyimiz prezidentin arxasında möhkəm dayanmaq, onun işinə əlimizdən gələn köməyi göstərməkdir ki, növbəti 5 illiyə də əvvəlki 5 illiklər kimi üzü ağ çıxaq. Artıq 25 il eləyəcək ki, bizim Yeni Azərbaycan Partiyası hakim partiyadır və mütəşəkkil partiyadır, əhalinin qeydinə qalan partiyadır. Əhali də bizim partiyanın liderinə ürəklə səs verdilər, onu 3-cü dəfə prezident seçdilər. Onu ürəkdən təbrik edirəm, bütün Azərbaycan xalqını təbrik edirəm. 600 minlik Yeni Azərbaycan Partiyasının üzvlərini təbrik edirəm və 24 minlik Səbai rayon partiya təşkilatını təbrik edirəm. Sağ olun. Sizə də təşəkkürümü bildirirəm ki, bu müddətdə siz həmişə bizlə birlikdə olmuşsunuz və yüksək həssaslıqla görülən prosesləri əks elətmişsiniz. Sizə də dərin təşəkkürümü bildirirəm.